Pakistan parlamentində keçirilən səsvermə nəticəsində 70 yaşlı müxalifət lideri Şahbaz Şərif ölkənin 23-cü baş naziri seçilib. Bəs Pakistanın yeni baş naziri kimdir? Şahbaz Şərif əvvəllər 3 dəfə Pakistanın baş naziri vəzifəsində çalışan Nəvaz Şərifin kiçik qardaşıdır. İnqilabi şeirlərdən sitat gətirməsi ilə gündəmə gələn Şərif Pakistan Müsəlman Liqasının lideri olmamışdan əvvəl uzun illər Pəncab əyalətində baş nazir vəzifəsində çalışıb. 70 yaşlı Şərif həm də ailəsindən miras qalan ölkənin aparıcı polad şirkətlərindən birinin sahibidir. Şərifi baş nazir postunda gözləyən ən mühüm məsələ iqtisadi və təhlükəsizlik problemləridir. 1947-ci ildə müstəqilliyini elan edən Pakistanda 4 dəfə hərbi çevriliş və eyni sayda uğursuz hərbi çevrilişə cəhd baş tutub. Yeni baş nazirin ölkəsində təhlükəsizliyi təmin edəcəyi, hər tərəfli inkişafa töhfə verəcəyi deyilir. Pakistan-Azərbaycan münasibətlərinə gəlincə isə bu hər zaman yüksək səviyyədə olub. Azərbaycan-Pakistan parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Ceyhun Məmmədov əlaqələrin tarixi köklərə dayandığını deyir. Bugün Pakistan, Azərbaycan hərbi sahədə, eləcə də mədəniyyət sahəsində və digər sahələrdə sıx əməkdaşlıq edir və vətən müharibəsi dövründə də Pakistan hər zaman Azərbaycanın yanında oldu və onu da qeyd etməli ki, Pakistan yeganə müsəlman ölkəsidir ki, Qarabağ münaqişəsinə görə Ermənistanla diplomatik əlaqələr qurmayıb. Və qeyd etmək lazımdır ki, hökumətin başçısının dəyişməsi Azərbaycan-Pakistan əlaqələrinə ciddi təsir etməyəcək. Çünki bu əlaqələrin inkişafı dövlət siyasətidir. Pakistanda rəsmiləri hər zaman Azərbaycana yüksək diqqət və qayğıları ilə seçiliblər və mən əminəm ki, yeni baş nazirin də fəaliyyəti dövründə Azərbaycan-Pakistan əlaqələri daha da inkişaf edəcək və burada nəzərə almaq lazımdır ki, Türkiyə ilə Pakistan arasında da bir əlaqə var və bu əlaqələr də yüksəkdir və Azərbaycan-Pakistan Türkiyə bir üçlü olaraq əlaqələrin inkişafı istiqamətində çalışırlar. Pakistan, Asiyada yerləşən mühüm geosiyasi mövqeyə malik olan ölkə, nüvə dövləti İslam Əməkdaşlıq Təşkilatının aparıcı üzv ölkələrindən biridir. Belə bir ölkə ilə tərəfdaşlıq Azərbaycan üçün əhəmiyyətlidir. Pakistan, Azərbaycanın müstəqilliyini Türkiyədən sonra tanıyan ikinci ölkədir. Azərbaycan Respublikasının müstəqilliyi Pakistan tərəfindən 1991-ci il dekabrın 12-sində tanınıb. İki ölkə arasında diplomatik əlaqələr isə 1992-ci il iyun ayının 9-da qurulub. Bundan az sonra Bakıda Pakistanın, 1997-ci ilin avqust ayında isə İslamabadda Azərbaycanın daimi nümayəndəliyi açılıb. 1993-cü il aprelin 30-da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822 saylı qətnaməsinin qəbul edildiyi iclasa Pakistan sədrliyi edib. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünü daim pisliyib, bu dövləti bir təcavüzkar kimi ittiham edib. İki ölkə arasında müxtəlif vaxtlarda müdafiə və hərbi, nəqliyyat, informasiya və kommunikasiya, aviasiya, mədəniyyət, maliyyə, təhsil və digər sahələrdə sazişlər imzalanıb. Əhalisi 200 milyondan çox olan Pakistanla Azərbaycanın iqtisadi əlaqələri də yüksələn xətt üzrə inkişaf edir. Hazırda ölkəmizdə 2000-dən çox Pakistan şirkəti fəaliyyət göstərir. İki ölkə arasında illik ticarət dövriyyəsi isə 14,8 milyard dollardır.